Əziz izləyicilərimiz, davam edirik artıq. Təqdimatımıza başlayırıq. Biraz kamerada problem oldu deyə. Davam edirik artıq. Təqdimatımızı start verirəm. Siz buradan izləyin. Sonra sizə yenə bir dəfə mənzili göstərəcəm. Sonra keçid edəcəyik növbəti mənzilimizə. So, başladıq. Salam, hər vaxtınız xeyir, dəyərli Real Əmlak izləyiciləri. Həftənin daha gözəl bir günündən sizləri salamlayıram. Biz yenə möhtəşəm bir mənzilin təqdimatındayıq. Real Əmlak olaraq təqdimatlarımızın say hesabı bitmir. Və hal-hazırda Tibb Universitetinin tam yaxınlığında 16 mərtəbəli infrastruktur olaraq möhtəşəm bir yerə konuma malik olan binanın 11-ci mərtəbəsindəyik, dəyərli izləyicilərim. Tam olaraq 100 kvadrat ümumi sahəsi olan, qanuni 3 otaqdan ibarət olan mənzilimizdəyəm. Dəyərli izləyicilərim, yenilik eləmək istədik, mətbəxdən başladıq. Elşən Bey, mətbəxi göstərək. Bura bizim mənzilimizin mətbəx hissəsidir. Həmişə fikir vermişsinizsə təqdimatlarımın. Demək olar ki, 80%-ni sonluqlarını mətbəxdə edirəm. Bu dəfə dəyişiklik edib startı mətbəxdə etmək istədim. Gördüyünüz kimi, çox gözəl, keyfiyyətli materiallarla yığılma, mətbəx mebelindən tam təchiz olunub, quraşdırılıb, divardan yığılma belə yaxşı, effektli, daha fərqli tərzi olan tablolar da quraşdırılıb. Dəyərli izləyicilərim, onu da nəzərinizə çatdırım ki, gördüyünüz kimi döşəmə hissədə hansı ki, mərmər qranitlə döşənilən hər bir hissəsi tam istifonla təchiz olunub. Qapıların keyfiyyəti söz ola bilməz. Mətbəx mebeli də həmçinin. Dayanmırıq, davam edirik. Dəyərli izləyicilərim, buradan sizə mənzilimizin birinci yataq otağını göstərmək istəyirəm. Mənzilimizin birinci yataq otağı, dəyərli izləyicilərim, bütün qaz, su, işıq daimidir, sənəd çıxarış qutusu əldədir, alqı-satqıya tam hazırdır mənzilimiz. Heç bir problem yoxdur, həm mənzil olaraq, həm binə olaraq idealdır. Və növbəti keçid edirəm ikinci yataq otağımıza. Dəyərli izləyicilərim, ışıq düşür, qarşısı örtülü, bağlı deyil, tündlük deyil, iç boğucu deyil, yəni tam ferah. Bunu özünüzdə mənzilə gələndə şahidi olacaqsınız. Bu növbəti ikinci yataq otağımız idi. İndi sizə qonaq otağını göstərmək istəyirəm. Gəlin, baxaq. Qonaq otağında hündürlük mənim ən sevdiyim nöqtələrdən biridir. Gördüyünüz kimi hündürlüyə söz ola bilməz. Təmir, keyfiyyət, bir sözə möhtəşəm. Silsiraqların seçimi ideal. Bir mənzilin işıqlandırılmasına daha çox diqqət yetirirəm mən. Çünki işıqlandırılma yaxşı olanda insan o evdən yorulmur. İnsana daha doğma, daha isti gəlir. Dəyərli izləyicilərim, bura mənzilimizin giriş xol hissəsidir. Həmçinin bu tərəfdə, sağ tərəfdə sizə ümumi olaraq hamam otağını göstərmək istəyirəm. Gördüyünüz kimi hamam aksesuarları reklam olmasın deyə tam belə brend marka adını səsləndirmək istəmirəm. Amma brend markalardan yığılma hamam aksesuarları ilə tam təmin olunub. Belə, burası giriş xol hissəmizdir. Göstərdim hamısını. Dəyərli izləyicilərim, bugünkü bu növbəti mənzil təqdimatımızın da sonuna gəldik. Bizi izləməyi unutmayın, Real Əmlak izləməyi unutmayın. TikTok, Instagram, Facebook hər yerdə bizi rahatlıqla izləyə bilərsiniz. Gələn mənzil təqdimatlarımız edək. Sizlərlə sağollaşıram. Özünüzə yaxşı baxın. Hələlik.